Salam dostlar. Danışır və göstərir Kiyev şəhəri. Danışır və göstərir Kiyev şəhəri. Bugün Azərbaycan kişilərinin ən çox sevdiyi bu şəhərdə futbol üzrə Avropa Çempionlar Liqasının final görüşü keçirilir. Təxminən 10 dəqiqədən sonra bu məşhur qarşılaşma başlayacaq. Bütün dünyanın diqqəti Ukrayna paytaxtındadır. İngiltərənin Liverpool komandası İspaniyanın Real Madrid klubuna qarşı oynayır. Kral klubu 12 dəfə bu kuboku qazanıb. Liverpool isə 5 dəfə bu titula yiyələdib. Bugün Bəhram Bağırzadə və Elnur Əşrəfoğlu bu qarşılaşmanı canlı yayımla sizin üçün şərh edir. Beləliklə oyun başa çatdı. Liverpool bu oyunda məğlub oldu. Real Madrid komandası qələbə qazandı. Maraqlı bir qarşılaşma oldu. Və əlbəttə ki, bütün İspaniya azarkeşləri, eləcə də dünyada Real Madrid azarkeşləri bu qələbəyə sevinirlər. Çünki Real Madrid 13-cü dəfə Çempionlar Kubokuna sahib olur. Gözəl bir qarşılaşma izlədik. Və bu oyun baxıram da canlı yayımla sizə təqdim olundu. Oyunu şərh etdi sizin üçün Elnur Əşrəfoğlu və Bəhram Bağzadə. Sağ olun, gecəniz xeyir qalsın.